sujetimiz var. Bel ağrıları ilə bağlı bir həkim məsləhəti var. Bel ağrıları çox yayılıb. Kimə baxırsan belinə tutat da gəzir. Belimiz ağrıyır. Əyri oturanda belimiz ağrıyır. Mən də çalışıram biz oturum studiyada ki, bu belə otururuq və yaxud da həyatda da tək efirdən söhbət getmir. Bel qatlanır, onurğa əyriliyi olur. Ümumiyyətlə şax gəzmək lazımdır, dik gəzmək lazımdır. Belin masaja bir çox hallarda ehtiyacı olur. Əyri yatanlarda bu problem çox tez-tez rast gəlinir. Ümumiyyətlə bel ağrıları və onun müalicəsi ilə bağlı həkim məsləhətini eşidək. Xroniki bel ağrıları dedikdə 12 həftədən çox, yəni 3 aydan artıq davam edən bel ağrıları nəzərdə tutulur. Son vaxtlar bu şikayətlə müraciət edənlərin sayı artıb. Bu xəstəlik və onun yaranma səbəbləri haqqında Turan Hospitalın həkim nevroloqu Babək Aslanov məlumat verir. Xroniki bel ağrılarının əsas səbəblərini 3 böyük qrupa ayırmaq olar. Bunlardan birincisi spesifik ağrılar adlanır. Yəni spesifik adından da göründüyü kimi bunlar müxtəlif, konkret müxtəlif xəstəliklər zamanı olur. Onurğada olan iltihablı xəstəliklər, onurada olan sınıflar, destruktiv xəstəliklər və çox təəssüf ki, onkoloji xəstəliklər nəticəsində yaranan ağrılar. Bunlar bütün bel ağrılarının 4%-ni təşkil edir. Digər iki qrup isə? İkinci bir qrup radikulopatik, yəni sinirlərin köksüklərinin sıxılması nəticəsində. Hamının bildiyi qırıca adlandırdığımız, onurğanın diskinin yırtığı adlandırdığımız ekstruziya, protruziya nəticəsində yaranan ağrılar. Bunlar da xroniki bel ağrılarının 6%-ni təşkil edir. Və yerdə qalan 90% hallarda bel ağrıları qeyri-spesifik bel ağrıları adlanır ki, bunlar da onurğada olan fəqərarası disklərin, fəqərlərin, onurğanın ətrafında olan əzəllərin və oynaqların müxtəlif xəstəlikləri zamanı yaranır. Qeyri-spesifik ağrılar özləri də bir neçə qrup ayrılır. Bunlardan birincisi spondiloartropatik ağrılar. Nə deməkdir? Fəqərarası oynağın xəstəliyi. Belə şəxslərdə əsasən ağrılar səhərlər olur. İkinci bir qrup miyatonik və yaxud miyafasial ağrılar. Bu da el arasında qulunc adlandırdığımız xəstəliklər zamanı müşahidə olunur. Və üçüncü bir növü də onurğanın çanağa birləşən nahiyəsindəki oynaqla əlaqədardır ki, bu da omaqaltı oynağının disfunksiyası adlanır. Həkim nevroloq Babək Aslanov bildirir ki, müalicə xəstəliyin səbəbindən asılı olaraq kompleks şəkildə aparılmalıdır. Yəni, iltihabı götürmək üçün istifadə olunan preparatlardır, əzəllərin gərginliyini azaltmaq üçün lazım olan preparatlardır. Onlardan başqa xüsusi fizioterapevtik proseduralar, masaj, lazım gələndə xüsusi müalicəvi gimnastika, bəzi hallarda da yerli blokadalar, yəni patoloji ocağa ağrı nahiyəsinə xüsusi dərman preparatları yeritməklə bu xəstələrin müalicəsini edirik.